Elxandan gedirəm, hamınız onu çox qaraqan kimi tanıyırsınız. Çox tamaşaçılar əl çəkirlər ki, nə olar bir gün qaraqanı çağırın, xahiş edirik. Facebookda fanatların çoxdur. Xoş gördük səni. Sadə səmimi, utancaq bəzən və az danışan qaraqan. Xoş gördük. Xoş gördük. Necəsən? Yaxşı, çox sağ ol. Özünü burada necə istəyirsən? Artık istəyirəm. Əgər ayağın belə olsa birinki rahatdır artık. Hə? Yavaş yavaş. Mən biliyorum ki, mənim üçün çətin olacaq, onunca qısa cavablar alıram, ama çalışacak ki, Elxanı biraz güldürək əhvalda. Elxan yoxsa Qaraqan? Kimə necə rahatdır? Sənə necə rahatdır? Yəni bugün sənə necə müraciət edir? İkisi de rahatdır. İkisi de rahatdır. Qaraqan olsa daha yaxşıdır. Onda gəlirlə soruşum, niyə Qaraqan? Yəni uşaqlıqdan qalın qara olub, yoxsa necə olub bu hadisə? Yox, 13 yaşımda belə bir ləqəb seçmişdim və onda adam çox fikirləşmir axı nə ləqəb qoysun. Elə də qalıb. Məsəl üçün, olub ki, həyatında qanını qaraldan insanlar olublar? Yox. Yox. Heç olmayıb. Qaraltmaq istəyirlər, amma nə olaraq qanını qaraldır. Əksinə qanını qaraldırsan. Əsas sən hansı xanımların qanını qaralmışsan, yoxsa bəylərin? İkisinin de. İkisinin de. Cavid, görsən tek değilsin. Şəhriyar, ümumiyyətlə, rap deyək sənin yaradıcılığa? Olar. Rap deyək de. Rap deyirsən, kitablar yazırsan. Yəni sözlə bollu bir insansan da. Haradasa daxildə sözlər çoxdur, fırlanır. Onları xaricə nə vaxt çıxardacaqsın? Yəni bu yaşıl pasport nə vaxt alacaqsın o sözləri? Yəni öz dilindən eşidir. O her dəfə yazanda onlar xaricə çıxır da. Yani. Onlar yazılı sürətdə çıxır. Mən yəni belə nəyə görə soruşuram? Biz deyəndə ki biz Qaraqanı çağırırıq efirə. Qaraqanla sizə çox çətin olacaq. Niyə? Çünki sual veririk, suala cavab vermir. Yəni bir çox insan bu fikri səninlə bağlı söylədi. Razısanmı? Suala cavab verirəm, amma baxır, nə sual başqa cür cavab verirəm, yəni normal cavab verirəm, bu da biraz efirə uyğun deyil ona görə. Hə, yəni səndən qalmaqal istəyirlər, sən isə qaraqanlıq eləyirsən, yəni o aparıcının və yaxud da ki, müxbirin qanın qaraldısan. Yox, mən yəni yəqin ki, tamaşaçıların hamısı necə cavab verərsə, elə cavab verirəm. Yəni artist kimi cavab vermirəm, belə deyim, normal insan kimi. Bir-birinizi tanıyırdınız, yoxsa burada tanış olmuşsunuz? Etraf edin, səbəbi. Canlı surətdə, canlı surətdə ilk dəfə Qaraqanı burada görüşürsünüz. Mən də. Sən də. Onda bir bəlkə hansısa tamaşalarda görürsünüz. Dinamika ver. Ver dinamikanı. Təşəkkür edirəm. Avtoqraflara qayıdaq. Xüsusən də səndən soruşmaq istəyirəm. Daha doğrusu soruşmaq yox, səndən hal-hazırda avtoqraf almaq istəyirik biz. Hətta. Bəli, biri Şəhriyara, biri mənə. Deməli, iki dənə şəkil var. Diqqətlə baxın, əziz tamaşaçılar və burada oturan qulaqlarımız. Hal-hazırda Qaraqandan biz avtoqraf götürmək istəyirik. Sadəcə olaraq, boş olaraq imza. Bu qələm. Buyur. Deməli, verilişlərin birində Qaraqan şov biznes əhlinə qarşı belə də biraz qanqaraçılıq eləyərək keçdi. İmzat, yalnız imzat. Hə, mənə maraqlıdır. Qaraqan, ümumiyyətlə bu şov biznesə girmək istəmirsən və yaxud da ki, başqa nəsə bir şey var. Bir aydınlıq gətirərdin də zəhmət olmasa ona. O xaç nədir? Yəni o xaç biraz da kletkaya oxşuyur. Allah eləməsin, nəsə bizi arzulayasın, nə qardaş? Bu imzadır, bu nədir belə? İmza budur, aşağıda da ki, boş yerə imza atıram axı, altda hər şey yazıla bilər. Hə, heç nə yazılmaz. Yəni, heç nə imza atmaq. Ora kimi fikirləşirsən, hə? Mən bəyin oğuram, axı yazılmazıq. Problem yoxdur. Deməli, bu söhbətə qayıdaq, show business söhbətinə. Niyə belə agresivsən show business-ə qarşı? Agresiv deyiləm, yəni normal yanaşıram. Məncə orada biraz agresiya var. Agresiya deyəndə soyuq agresiya var idi. Yox, heç cür yanaşmıram, yəni palmalara münasibətim necədirsə, yəni show biznesə də elədir. Yəni xüsusi bir heç nə yoxdur, nə sevgi, nə nifrət. İfaçılara qarşı da həmçinin. İnsan faktorudur. Yəni elə insan ola bilər yaxşı da, elə o insan ola bilər pis də, yəni. Əslində bax, show biznes deyirik də. Sən deyirsən ki, show biznesə mən yoxam. Elə mi deyirsən, yoxsa? Bəlkə də varam, bəlkə də yoxam, amma mən xüsusi mənim üçün
Əslində niyə görə deyirəm Cavid? Mən həmişə fikirləşirəm ki, bəzilədir. Mən show biznesdə yoxam, mən başqayam. Amma show nədir? Göstərməkdir. Biznesdəki o göstərməkdən hansı bir mənfəət əldə etməkdir. Bəziləri onu hansı bir kasıblara, hansı bir yardıma ehtiyacı olan insanlara verir və bizim redaktorumuz qoysa danışmağa məni, mən o sualı verəcəyəm. O qədər sualları var ki, Vüqar, Vüqar bir səbr elə. Deməli, bu show biznesindəkiləri ağaca bənzətdin. Palmalara bənzətdin də. Belə. O palmada nəsə bitirmi, bitmirmi, kimə qarşı belə bu sözləri atmışsan? Eləsində bitir, eləsində bitmir. Ha, yəni çox belə dərin mənalı. Mən nəyə görə? Mən nəyə görə soruşum? Yəni mənə çox maraqlıdır. Palma deyəndə sən o priçoskaları nəzərdə tutursan, yoxsa insan vücudlarını? Yo, misal çəkməyi deyən o məs parmağa oxşamamalıdır. Bu misal bir misal idi. Fəlsəfi bir misal. Yo, fəlsəfi yox, adi, normal. Şəhriyar, nəyə görə ümumiyyətlə buna gətirdi? Deməli, hostum, ex-hostum, kifayət qədər dinləyicisi virtual aləmdə var idi. Bəli, yəni, var idi. İnternetdə fan hələ efirlərə çıxmamışdan öncə fan və s. və ilaxır. Və çoxsu deyir ki, Qaraqana efir lazım deyil. Məsələn, Qaraqan efirə çıxmasa da olar, Qaraqan dinləyirlər, falan beş məkan. Qaraqanın populyarlığını hal-hazırda biz araşdırmaq istəyirik. Mənim bax bu boynumdakı, ötən həftə Xəyyam Nisanovun boynundan çıxan... Yaxından göstərin zəhmət olmasın. Xəyyam Nisanovun boynundan çıxan belə bir boyun bağıdır. Yəni, basketbol oyununda bizə şey uduzdu yoxdur. Və boyun bağıdır. Qeyradi heç bir şey yoxdur. Və əlimdə hal-hazırda... İki ədəd Qaraqanın şəkli var, imzalı. Bir olaraq mən yaxından tamaşaçılara göstərim. Buyur. Deməli, iki ədəd Qaraqanın şəkli avtoqrafı ilə, əziz tamaşaçılar, avtoqrafı ilə Qaraqanın şəkilləri burada məndədir. Mən bilirəm ki, Qaraqanı sevənlər çoxdur. Həmçinin Xəyyam Nisanovu da sevənlər az deyil. Bax, onu şəxsən boğazından çıxartdığımız bir medalyonu buradadır. O deyirdi, mənə uğur gətirir, qoy bu sizə uğur gətirsin. Və bunları biz deyəcəyik, Cavid? Mənə maraqlı oldu. Show business yoxsa underground, vaxtı ikən underground olan Qaraqan qalib gələcək. Hal-hazırda bir xərrac eləyirik. Xərrac da deməyə, sadəcə olaraq qiymətləndirmə eləyirik. Nə qədər fikirləşirsiniz, nə qədər qoyaq? Şəhələ, nə məbləq qoyaq buna? Tamaşaçılara müraciət edəcək ki, bax bu məbləqədir. 1 manat? 1 manat, hə, ələ 1 manat deyirsən. Hətta 1 manat. Ya, 1 manat 5. Mən bir sənə istəyirəm. Mən istəyirəm bunların hərəsinə 100 manat xərraca qiymət qoyum. Əgər kim zəng edib desə ki, mən daha böyük qiymətlə bax bu iki pərəstiş etdiyim bir insanın avtoqrafını götürəcəyim, onda biləcək ki, hansınızın daha çox fanatları var. Hələli bir mövzulu... İki şəkilə 100 manat, hərəsinə 100 manat. Yox, hərəsinə 100 manat. Hərəsinə 100 manat, onda buna 200 manat. Yox, ona da 100 manat. Buna da 100 manat. Yaxşı. Telefon nömrəmiz 497-46-25-dir. 497-46-25. Tam ciddiyi. Həm zəng edə bilərsiniz, həm də ki, bura gələ bilərsiniz stüdyaya. İstər Xəyyam Nisanovu dəstəkləyə bilərsiniz, istər Qaraqanı. Bunlar isə yalnız köçürmə yoluydu, yox, nəqd yolla bizim özümüzə verəcək. Əziz tamaşaçılar. Elbə, nə olub sənə? Riski yetdin belə. Problem yoxdur da yəni ki. Onların özü də maraqlıdır. Yox, problem yoxdur, amma öz dinləyicilərimə deyərdim ki, yəni şəkillə o qədər pul verməsinlər, ondan sonra kitab alsınlar. Atın biznes ortaya çıxdı. Bir dəqiqə. Şəkilin üstündə kitab verirsən. Kitablar mağazalarda satılır. Kitab mağazalardadır, problem deyil. Kitab məndən hədiyə olacaq şəkilin üstündə. Yəni kimsə zəng eləsə bu dəqiqə... Şəxsən biz özümüz alacaq o kitabı. Hər şeydə var, narahat olma. Mən Qaraqana bir sual vermək istəyəm, şəxsi bir sualdır. Yəni, suallar çox olacaq, yəni elə bilməyin ki, azı sual. Qaraqan, bir sənin əsərin var idi. O əsərdə bir kasıb, fəhlə bir insan olur. Adı nədir o kitabın? 1 milyon dollarım olsaydı. 1 milyon dollarlıq nə? Dollarım olsaydı. Hə, 1 milyon dollarım olsaydı. Bu insan qorxacaq, amma səliqəli, tərbəli bir insandır və həyatından küsür, ailəsini dolandırmaq lazımdır, haradasa pul qazanmaq lazımdır. İşdən bu insanı çıxardırlar və bu nəsə eləməlidir və özündən küsür gəlir bir tikinti gedən binanın altında oturur, bir dəyəri bir çantanın üzərində, altında, üstündə. Və o çantanın içində 1 milyon dollar pul var. Bəli.
Onu tap uzun zamandan. O pulu tapır, götürür, sevinci evine gelir ama hayat yoldaşına gizledir ki diyecek. Sen bunu uğramışsan 100%. Ahırı o kadar uzanır ki bu hadisenin. Ben göğsünem çatmadı. Kitabı bağladım, koydum qırağa. Ne oldu onun ahırı kardeş? O niye ile korkacak idi? Niye her şeyden? Babe bu nedir? Qaraqanın kitaplarıdır yoksa? Diyan. Yo bu. Aha, bu kitaplar Elşen'edir. Elşen, biz burada deyirlər ki, sən bu kitabları oxumasan, sən bugün Big Show'dan gedə bilməyəcəksin. Vay, vay. Və bu kitablar sizin həyat yoldaşınız tərəfindən yollanıb ki, Elşen, bu kitabları oxumasan, Elşen, sən evə gəlmə. Mən bilirdim ki, bunun axırı. Burada Qaraqanlı kitabları var. Siz kitabları da oxuya bilərsiniz. Babe, senari niyə pozursan, mən Qaraqandan da açırdım. Hə? Hə, suala cavab ver. O, bədbin, qorxacaq. Ama terbiyeli insan ahırı ne oldu? Çamadan içindeki pullar ne oldu? Ahırı el olur ki, o korkur ki, bunu kimse güdür. Yani böyle bir fikir yaranır ki, hamı məni güdür. Ya bu mafiyandı bu pul, ya hansa başka bir adamlarındı ve uzun bir... Ama bir malı sayfeli, 300 sayfeli yani düşünceden sonra getir beyni yere koyur. Tezden həmin çamadanı getir beyni yere koyur. Ama daha mənalıdır kitab, yani böyle kısa ve mənasız değil. Artık almağa ihtiyacı yok sayı tamataklar, kitabı danıştırın. Elşen, bu biz kitabları neye göre getirdik? Yok, dert beni götürdü ki, ben bütün bunları okumalıyım. He, siz beliz, onları yoksa okusan... kemer de belinize gelmeyecek. Bu veriliş boyu okumalıyım, yoksa verilişten sonra okumalıyım. Bakın da indi. Yani, reklamlarda, bak, baş kahraman Elşen'di, Qaraqan. Yeniden filmin adı neydi? Çaşdır, qaçdırma. Bir qalan sihirli. Bir qalan sihirli, sehirli xalat izidir. Bir qalan sihirini sən necə görürsən? Elşen başrolda da özünü oynayır, Elşen oynayır. Ama müasir variantda, kısa konkret. O kadar, o kadar yadıma gelmiyor yani film. Biraz hadı bıdı yadımda da bir de. Hadı bıdı. Göy göz bir tane kişi. Bizim hadımız Serhan'dı, bıdımız Babek'ti ama... Elşen de burada oturur. Ama metanet gelmir ki gel. Tabii ki var yani müəyyən aşağı mənəvi insanları oynamaq istəməzdim. Məsələn, hansı bir personaj, hansı bir bədii obraz olsun? Belə deyim, yəni qəddar bir insanı da oynamaq şərəflidir, hətta pis bir insanı oynamaqdan, amma mənliksiz insanı oynamaq biraz çətin yaşım olar. Yaşım biraz çox olsaydı, 28-29? 27. 27. Yaşın harası bir 40'a yakın olsaydı, Əlləddinin sehirli çırağında Cafar var idi. Cafar. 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 Ben girem biraz. Bravo Elin. Bak o içimdeki o driver sen bana verirsin. Olar, mikrofon zəhmətinizi verədiniz də, Səfiyyə xanım. Təşəkkür edirəm. Özünüzü təqdim edin. Mən şairə Gülnarə Sanılı. Mən ümumiyyətlə bu günləri çox, mənim üçün də xoşdur ki, bu günləri çox dəyərli insanları, yəni ki, bura dəvət eləmişsiniz. Bunların ikisi də deyərdim ki, çox istedadlı insanlardır, həddən artıq. Və bu günləri mən Qaraqan haqqında onu bildirmək istəyərdim özəl olaraq. Yəni, onun musiqilərini mən qulaq asmışam, yəni ki, dinləyirəm. Bütün şeirləri, demək olar ki, yazdığı şeirləri çox fəlsəfi fikirlərdir. Ona görə də demək olar ki, real həyatdan götürülmüş hadisələrdir. Və bir sözlə mən çox bəyənirəm. Həddən artıq çox bəyənirəm Qaraqan. Elxan, sizi çox, çox bəyənirəm. Çox sağ ol. Və sizə uğurlar arzulayıram. Çünki gəncsiz və belə gənclərə, həqiqətən də istedadlı gənclərə sadəcə olaraq yol göstərmək lazımdır və irəliyə doğru. Və sizin hər bir mahnınız, hər bir musiqiniz çox gözəldir. Ona görə də mən sizə təşəkkürümü bildirirəm. Elə belə də gedin və olduğunuz kimi elə həmişə görünürsünüz. Elə belə də qalın. İnşallah. Çox sağ olun. Və... Hələ bir saat var, hara gedir? Hələ buradadır. Hələ suallarınız çox olacaq, heç yeri buraxmırıq. Bir də mən bir önəmi də bildirmək istəyirəm ki, İlxan nəinki gözəl, istedadlı bir insandır. Aha. O cümlədən də insan kimi gözəl insandır. Çünki onu maşın şovda mən görmüşdüm. Yəni ki, ona hörmətim birə 5 artdı insanlığına görə. Xaşı, o suallar mənə aid dəsidir. Maşın şovda sualları mən verəcəm. Mən İlxana bir təklif vermək istəyirəm. Nə təklif? Hara gedirsən bu xanımı götür yanından. Yəni əməli başı sən yerbə danışa bilir. Bəli. Xanım, sesli danışın ama indi. Təşəkkür edirəm Elvin. Xanımın şeiri də var axı, Qaraqan əsr edib. Alqışlarla çox xahiş edirəm. Biz sizdən o şeiri xahiş edirik. Elədir ki, var. Mən sizin üçün bir şeir də yazmışam. Mənim özüm də şairəyəm, Gülnarə Sanlı. İndi
mən sizə bunu təqdim eləmək istəyirəm. Yazdığı hər bir misranın öz kəsəri, gücü bəlli. Söylədiyi hər bir nəğmə Qaraqanın bir təsəlli. Sözlərində məna yaşar, öz dünyasında dolaşar. Cəsarəti artıq bəlli, haqsızlıq ilə yarışar. Bacarığı bir ümmandır, təxəllüsü Qaraqandı. Duyğulara hakim olan öz içində bir dövrandı. Bax belə. Yox. Bu mənim üçün biraz ağır oldu. Amma doğrudan da biraz kövrəldim. Şəhriyarı ağlama. Şəhriyarı sakitləşdirin Cavid. Şəhriyarı oradan qoxsuyuz. Mən isə istəyərdim hal-hazırda. Telefon xəttində bir dinləyici var. Biraz musiqinin səsini alaq ki dinləyicini yaxşı eşidə bilək. Hə, indi yaxşı. Xadirlik də söndürdünüz. Kimdir bizdən danışan? Mən söndürdüm. Aha, kimdir bizdən danışan? Fidan xanım. Fidan xanım necəsiz? Çox sağ olun, yaxşıyam. Siz necəsiniz? Biz əla, alqışlar gəlsin Fidan xanım üçün. Bizim xəttə qoşuluq. Fidan. Bəli. Neçə yaşınız var? Mənim 20 yaşım var. Neçə? 20. 20 yaşınız var. 20 yaşınız varsa, deməli, yəqin ki, Qaraqana görə zəng eləmişsiniz. Hardasa 25 olsaydı, Elşənə görə zəng eləmişsiniz, ona görə deyək. Yox, yəni ki, orada Elşən, Elşənə də çox böyük rəsim var. Amma əsas zəng eləmək məqsədi, bəli, Qaraqandı. Buyurun, sevgi ətraflardır, yoxsa dəstəkdir? Yəni siz də Qaraqan kimi belə telepatiyla danışırsınız, hə, bir-birinizlə, yoxsa necə? Mən onun yazıcı kimi çox bəyənirəm, yazdığı kitabları çox oxumuşam. Dəfələrlə onun fikirləri ilə eyni fikirdə olan bir insanım. Özümə onun fikirlərini çox yaxın hiss edirəm və yəni həmişə ona dəstək olmağa hazır bir insanım. Fidan, şəxsən tanıyırsınız Elxanı? Bəli, konsertlərdə, təqdimatlarda kitab... Sən tanıyırsan, yoxsa? Televizorun səsin zəhmət olmasa alın. Televizorun səsin çox xarşı, alaq. Mən televizorun səsini... Tanımıram, bəlkə aradasın. Tamamən almışam. Belə səsdən tanıya bilmirəm. Alo, Fidan. Alo. Hə, Fidan, bilirsiniz, ümumiyyətlə, Elxan birinci kitabını necə satıb? Bəli, xəbərim var. Xəbəriniz var. Buna baxmayaraq, gedib kitabı alırsınız yenə. Bəli, indiyə kimi, hətta onun bəzi kitabları artıq satışda deyildi. Yəni, ilk kitabları artıq ikinci tirajdan çıxmışdı, mən amma yenə də əldə eləmişdim onun. İlk kitabından tutmuş, sonuncu kitabından tutmuş. Ay, Fidan, sizin xəbəriniz yoxdur. Mən indi danışacağım. Çox sağ olun. Mən də maraqlı gəldi. Fidan, təşəkkür edirik sizə. Alqışlar gəlsin Fidana, çox sağ olun ki, zəng elədiniz. Deməli, bu oğlan, Eşəm mən, bu oğlan kitab yazdı. Oturdu, fikirləşdi ki, nəyiniyim bu kitabı reklam eləyim də, yəni alsınlar bu kitabı. Bir çox marketing xodları var, PR xodları var ki, o xaricdə, Amerikada, sonra bir deməli, yazıcı var idi, hansı ki, nəsə, onu sonra danışaram. Nəsə, nəyinədir? Deməli, nəyinədir? Orada bir sənət edir, kitabı satılmırdı, götürdü bir qəzetə elan verdi ki, mən Fuan kitabdakı Fuan qəhrəman kimi özümə həyat yoldaşı axtarıram da, milyarder adamam və bütün varisimi ona saxlayacaq, bütün kitablar satıldı, yəni söhbət ondan gedir. Elxan nəyinədir? Nəyinədir? Deməli, maraqlı gəldi. Göstərim nəyinədir? Göstərmək lazımdır onu. Girib içəri kitab mağazasına, deyir, salam əleyküm, mənim adım Elxandır, mən yazıcıyam, Fuan kitab yazmışam. Dedilər, hə, nə kitabdır? Fuandır, hə, çox sağ olun, bizə lazım deyil, Fuan 5 məkən, nəyiniyim? Onda kitabları mən burada qoyum, yük deyə mənə, mən çıxım bir dənə özümə dönərdən Fuandan alıb qayıdıram. Dedilər, hə, yaxşı. Çıxanda zəng elədi dostlarım, uşaqlar, hələ bizə 5 manatdan verirəm, gedin kitabları alın. Və beləliklə, bir 10 nəfər dostu girdiyim, 5 manatdan kitabları aldılar, da bilmirəm neçə manat idi orada, təxminən deyirəm 5 manat, kitabları aldılar və artıq, nə oldu bu? Raskurtkovundu da. Yəqin ki, mağazan gəlsindir ki, aha, sənin kitablarına qalabas var. Sizdə 1 milyon mıx var, deyir, hə, var. Yəni, o məsələ odur. Yəni, bu o deməkdir ki, birinci addımı marketingi belə qurdu, amma sonra isə doğrudan da Azərbaycan tamaşaçısı onun necə dəyərli bir yazar olduğunu gördü. Gördünüz mü, görmədiniz mi? Çox sağ olun. Necə ağlıma gəldi ümumiyyətlə o? Cavan idim, nəmə 18 yaşım var və ciddi baxmırdılar ki, 18 yaşında kimsə nəsə yazar. Hələ ondan bir il sonra hansısa kitab mağazalarına girəndə ki, Qaraqan mənəm, deyirdilər ki, yox, o 70 yaşlı kişidir, yəni, sən ola bilməzsən. Yəni, bu baxımdan insan cavan olanda biraz qeyri-ciddi görünür.
Sonra yavaş yavaş. Ciddi yanaşmalı. Ciddi yanaştılar. Deməli, imzası ve kitabı. Alo. Şəhriyar, benden de aşmak istemiyorum. Akşamınız xeyir, hoş gördük. Sizin adınız? Adınız? Mən yani Qaraqanı yani bir neçə ildə olmasa, axır vaxtla yani qulağa sızdım. Çox bəyəndirəm onu. Sadəcə mənim dostum, həssiz dərəcədə onu çox istəyir. Özünü zəng eləməyə mümkün olmadı. Dostu çox istəyir sizi yani. Ona görə mən yığmışam. Onun bir dənə ən böyük arzusudur ki, Qaraqan bir dənə onu imzalı. Ürək sözləyiniz bir cümlədə də olsa adın yazsın, imza çəksin. Çok sağ olun. Çalışıram ya yani, bu veriş esnasında yazarım sonra buraya. Mende burada bir boş verek var, veririm size yazarsın. Adı Ülker'di. Ülker. Aha, özünde de yani SMS yazmıştı Qaraqana yani bilir sadece yani eflerden ödü yığa bilmedi. Güzel sözle neden? Ne olur bir şirin bir tane sözle bir komplimentine. Çok sağ olun ya yani, çok sağ olun ki dinliyorsunuz. Hadi yani adıyla olsa bir kağıda ürək sözleri çok hoş. Yazacak. Narahat olsun. Yaxşı yazmayacak. Ürəyindən yaxşı keçmir. Hal-hazırda hiss edirəm ki, yaxşı keçmir. Yo, mən biraz bir tər gəlir mən kimsə tərifləyəndə yani ona görə. Ha, tərifləmir. Ümumiyyətlə Qaraqan kimi belə belə nə bilim. Nəysə, əsas odur gəlin Qaraqanın klipinə baxaq. Öz ilə danışmaqdansa klipinə baxmaq daha yaxşıdır. Baxın. Elxan'a da bir sualım var. İndi yəqin ki fanatların fanatların bizi bağışlasın ama bizim məlumatımız var ki sənin de sevdiğin bir insan var. O seni kıskanmır ki fanatlarına. Sevdiğim deyəndə yani o müddət dəyişir elə şeylər yani. Necə? Və ümumiyyətlə şəxsi həyatla bağlı heç nə danışmıram. No heç bir şey. Ama qısqanclıq olur. Yani kıskançlık şəxsi həyata ait. Yani, yok, kıskançlık yani biraz primitiv insan formasına ait olan hissdir. Yani primitiv olmayan insan kıskanmır. Yani vəziyyəti daha tez anlayır. Yani kıskananlar primitiv insanlardır. Biraz mənə elə gəlir ki o his bizdə biraz daha lazımsız bir hissdir. Daha kıskanmayan insan var mı burada? Serhan kıskanmırsan sen? Gösteriniz kızı, hayç eyleyim Serhan'ı gösterin. Kavanda hamı kıskançlı da yakin ki. Yani bu kadar insan burada primitif insan. Ve yoksun, yakınlaşan yoktu onu. Kıskanmayla, yani kıskanmanın bir pahıllık forması var. Bir. Yok, söhbet kıskançlıktan yani ki yani eks cinsi nümayenlerinden geldi. Sevdiğin insan bak seni sevir. Aha. Ve senin yanında hanımın şeklini gör. Kimse fotoğraf alıp seni kucağılıp çektirip. Sana demir ki bak, niye o hanımla çektirmişsen şekli? Yani dəfələrlə bu sualım, dəfələrlə başqa insanlar cavab verir. Keçdik bu sualda. Qaraqan haqqında bir rolik hazırlamışıq. Daha doğrusu Şəhriyar orada çəkilib. Şəhriyar bu haqqda bəlkə danışasan biraz. Mən öz həyat yaradıcılığı haqqında danışmaq istəmirəm. Bu mənim qoy sirrim qalsın. Aha. Amma rolik haqqında danışmaq istəyirəm. Klip nədəndir? Yəni bayaq gördüyünüz Mələk klipini biraz fərqli şəkildə dəyişmişdi. Biraz daha tərsə məsəbdir. Amma nəsə oxşarlıq var. Yəni show biznesdə olsaydı həmin klip necə olacaqdı? Hə, show biznesdə olsaydı, bax, məsələ klip elə olacaqdı. Baxaq da klipə onda. Gəlin baxaq. Sevgi algış gözləyə yaz Gəl məni ağlat və qaç Öldür və sev Gəl sən elə edək biz kef Qaytarma seç Artıq ayrılmaq geç Ola bilmir doğma Silə bilməzsən heç Hisslər sönür artıq Bax bütün hisslərdə düz Kimdə xo Sadəcə sıradan bir qız Amma baxışları dəli eləyir məni Onun qolları əbədi qəfəsim Məni öldür ya götür bu dərdləri Bunu sevgi mən tanımıram hissləri Sözlərimiz sərt Yoxsa hissləri deyil sərt Bilər mi de ağızlar susa bilər mi melekler
yaralı kanadı çırpıp uçabilir mi? Neceydi onu dinle, üreğim partladı. Üreğden güldüm yani. Evet, güldü. Nihayet ki biz Erhan'ı güldürebildik. Ne ola bir alkış gelsin bize. Erşen Bey, bir aktör kimi. Student işim neceydi? Talebe işim. Çok yüksek seviyede. Orada o elleri biraz fergü geçti. Eller süperdi. Doğrudan da çok hoşuma geldi. Ben üreğden güldüm. Teşekkür ederim. Ben babaca meleğimize teşekkürümü bildiririm. Reşit bizim güzel aktörümüzdü. Her defa ATV kanalından Emre işleyir ve bayramlarda bizimledi ve obrazlar alır. Reşit teşekkür ederiz. Birinci kim başlayacak? İki atışım var. İki. Bak buradan. Bak bu sedden. Buradan keçmeme işaretiyle. Ama öyle bir şey. Ben hiç de kazanmadım, evi yok. Hazırsan ben. Problemi yoktu, beni eleyebilirsen, beni atabilirsen. Ama... Mikrofonu zahmet olmasa atın. Özde, eşitliğimize göre basketbol çok sevir. 10 il evvel. 10 il yani, evvel. 10 ildi yakın. Tutmuram ben. Aha! Aha! Bu bir. Bir alın. 10 il evvel bizim deməli oxşar cəhətlərimiz var. 10 il evvel mən də məşqçi istəmişəm basketbolda. Amma xanımlarla. Keçən dəfə özü sübut eləyəm mən. Hə. İkinci. Hə. Aha! Ay yox. Alınmadı. Qaraqanda heç alınmadı. Kitab gedir bizim müzeyə. Deməli. Yox, bu haqda biraz özücü. Erşən müəllim. Bəli. Mən biləm ki, siz köhnə oyunçulardansınız. Özünüz cavan olsanız. Bəli, hə? Çox. Elvin. Drive gelsin. Aha, ben de yanım burada. Bir. Ağzı. Birinci alınmadı. Aha. Saat bu günleri galip gelmeyi. Şimdi sözsüz ki biz atacağız. Eğer biz atabilsek. Ay, bu bir. Her yer ikiden. Zadyan, cıralık eleme. Biraz arkaya gel. Xətdən, setten bu tarafa. Aha, David. Ay yok. Teşekkür ederim Elvin. Pencere için biraz rahat olsun. Ve sözsüz ki... Oy, oy, oy. Ama inanırım ki, bak böyle alınacak. Ay alınmaz. Sen inanmamda ol. Herhalde her hep özüne göre bir kahramandır bu hayatta. Ve sizin de hansısa kahramanlıklarınız tabii ki olup olmayıbsa, hele ki uzun uzun iller qabaqdadır. Biz size teşekkürümüzü bildiririk. Ve... Çok sağ ol. Buyur. Neyse, belki bir sözüm var. Son olarak demek istedim, yani 25 May Baku Jazz Center'da konsert olacak. Yani dinleyiciler yaxınlaşabilir. Yaxşı olacak. Bir defa Aydın Radyo'ya davet eləmişim Orxan'ı. Deyirəm, Orxan, konsert necə olacak? Yaxşı olacak. Neler olacak? Gələrsiz, görərsiz. Kısa, konkret. Kısa ve konkret. Ama birinci attığım kitabını ben okuyacağım. İnşallah. Buyurun, onda bunu da size diye veririm yani. Teşekkür ederim. Alkışlar dilerimizde sonuncu Eşen. Kitabı. Birinci attı. Uğur'a yakın. Ben size teşekkür ederim. Çok sağ olun. Böyle çoxdandır ki canlı verilişli olmamıştım. Böyle necə deyirlər, tamaşaçılardan ünsiyyətdə olmamıştım. Səhnədə olur ama böyük auditoriyada yok, 9 milyon, bəli. Buna göre çok sağ olun, size teşekkür ederim. Doğrudan da
Çok güzel bir akşam mənə bəxş elədi. Sağ olun. Bizim borcumuzdur ki, Azərbaycana xidmət edən, öz yaradıcılığıyla və təvəzzükar olan insanları gündəmə gətirək. Yəni onlar gündəmdədirlər, amma onları daha gözəl göstərib, onlara bir daha Azərbaycan tamaşaçıya göstərək. Çox sağ olun ki, gəldiniz. Təşəkkür edirik sizə. Təşəkkür edirik ATV kanalına və özümüzə. Bəli, mən bizə baxan təbii ki, bütün tamaşaçılara. Bugünlük isə bu qədər. Növbəti həftə yenə də görüşərik. Sağ olun, salamat qalın.